Alban döyüşlərində konkret bir zərbə tərpətməlidir. Yəni sarsıtmalıdır bəli qarşı tərəfi və bundan sonra məhz verilməlidir zərbə. Gördüyünüz kimi biz qoruyucu imanları bəli qoruyucu belə deyək, təhkəsliyini də əsasən maraqlı. Bizə gördüyünüz ki, əlcək dəbilqə var. Ayaq qoruyucusu, orta qoruyucusu və bundan sonra da idmançılar tam olaraq qorunurlar bəli. Bəli, almadığı qoruyan qorunan şeylər, baş geyimləri bunların hamısı yəqin ki görürsünüz. Bunlar məsələn alpaqlıq döyüş sənətində əsasdır, çünki biz maksimum şəkildə çalışırıq. Geyinmək mütləqdir bəli. Bəli, biz maksimum şəkildə çalışırıq ki travma olmasın alpaqlıq döyüş sənətində, hər hansı zədələr olmasın, çünki bu idmandır, bu hər hansısa bir belə deyək də iyrət bir bəli, iyrət bir səviyyəyə gəlib çıxmamalıdır. Çünki yarışmalara girən idmançılar hər zaman qalibiyyət uğrunda mübarizə aparmalıdırlar. Onlar hər hansısa bir-birlərinə qarşı hər hansısa bir neqativ insanlıqdan kənar bir hisslərlə davranmalı deyillər. Biz də məhz həmin idmançıların gələcəyini düşünürük. Nəzərə alaraq bəli. Bəli, bəli, onların belə deyək bədən xəsarətlərində ciddi xəsarət almadıqları üçün bütün imkanlarımızı səfərbər edirik ki, bütün bu kontakt, nə qədər də kontakt döyüş sənəti olsa da belə, bütün bu idman ləvazimatlarının üstündə geyim normativləri yerində olsun ki, bu problemlər baş verməsin. İki dəfə Qazaxıstan idmançısı qələbə qazandı. Bəli. Görə indi bax bu döyüşdə kim qələbə qazanacaq? Hal-hazırda mənim yəni görüşüm, yəni mənim hal-hazırda baxışımca qırmızı geyimli döyüşçü aktivdir. Ancaq hər zaman yəni bir də görürsünüz ki, bu real nəticə dəyişə bilir. İdmançının ani bir səhvindən uyğun olaraq alpaqlıq döyüşünə qərar dəyişə bilir. Burada vaxt yoxdur məsələn, round yoxdur, vaxt var. Var mı? Bəli, qurt çevrəsində görürsünüz hal-hazırda heç birisi qurt çevrəsindən kənar çıxmır, çünki qurt çevrəsində döyüş gedir. Bir dəqiqədən sonra isə çıxacaqlar kənara, Müslüm Şahin çevrəsində döyüş gedir. Və mən bayaq sizin sualınızı istəyirəm, elə bu boşluqda cavab verim. Burada əllə sifətə zərbələr, görürsünüz ayağa giriş atmalar hal-hazırda atdı rəqib və burada çapandan yəni tutaraq, gödəkçədən tutaraq atma fəndləri və eyni zamanda burada eyni zamanda yerdə sındırıcı, boğucu fəndlər tətbiq olunur. 18 yuxarı, yəni o veteranlara qədər döyüşçülər yerdə 3 dənə, 4 dənə yumruq zərbəsində ardıcıl vura bilər, amma ondan artıq biz onu qadağan eləmişik, çünki bu iyrənc. Döyüş dayandırılır onda. Bəli, o çünki bir balaca iyrənc bir vəziyyətə gəlir, çıxır, o döyüş artıq o idmana yox, başqa bir şeyə bənziyir. Bu sanki elə bir küçə davasına bənziyir, ona görə də biz onları yığışdırmışıq və eyni zamanda burada 15 yaşına qədər uşaqlara biz ümumiyyətlə yerdə vurmağa icazə vermirik. Bəli. Çünki bu da yenə də bədən xəsarətinə gətirib çıxardan əmən amillərdir. Məsələn, yumruq zərbələri tam olaraq idmançı necə istəyirsə elə ata bilər. Məsələn, bəli, boksda biz bilirik ki, zərbələr, əlin içi ilə vurmaq olmaz. Yox, əlbəttə ki, burada da elədir, tamamilə doğrudur. Burada bu standart sonra, əl zərbələri var, bütün idman növlərində elədir. Baş arxasına zərbə endirmək. İstəyir boks olsun, istəyir muaytay olsun, istəyir kickboxing olsun, istəyir digər idman növləri olsun. Təbii ki, əlin içi ilə hansısa bir əl zərbələri falan bu standart döyüş növlərində yoxdur, ancaq küçə döyüşlərində ola bilər. Bunlar ağır çəkili döyüşçülərdə alanını görürük. Ümumiyyətlə, hansı ölkələri siz şəxsən fərqləndirərdiniz ki, bax bu ölkənin idmançıları daha güclüdür? Bəli, mən ümumiyyətlə qeyd etmək istəyirəm ki, burada alpaqlıq döyüş sənətində 4 sistem olduğu üçün burada hər bir döyüş sisteminin özünün belə deyək, aktiv olan ölkələri var. Məsəl üçün, Hindistan aypara döyüş sistemində daha aktiv. Məsələ, Türkiyə hal-hazırki yarışda uşaq və Batur sistemində daha çox üstünlüyü təşkil elədi. Gürcüstan cayma sistemində və Batur sistemində biraz idmançı, az idmançı təmsil olundu, amma cayma sistemində daha çox üstünlüyü təşkil etdi. Gürcüstanın xal hesabı və eyni zamanda burada Rusiya təmsilçiləri də yenə də Batur sistemində çox güclü oldular. Azərbaycan idmançıları isə hər dörd
döyüş sistemində çox aktiv idilər. İran idmançılarda aypara sistemində və cayma sistemində öz güclərini sınayırdılar. Onlar ümumiyyətlə batır sistemində çıxmırdılar. Bax, bu cür yəni biz qiymətləndirə bilərik ölkələrinin burada. Qırğızistan idmançıları da qurşaq sistemində və batır sistemində çox güclüdürlər onlarda. Hal-hazırda biz... Bəs dəbilqə çıxdıqda məsələn, bəli, bax, belə hallarda döyüş dayandırılır. Belə hallarda, bəli, əlbəttə gördüyünüz kimi hal-hazırda hakim döyüşü dayandırır. Hər bir idmançının baş geyimini geyməyə məcbur. Diş qoruyucular var. Hal-hazırda hər iki idmançı güclü idmançılardır, ancaq... Köy idmançı, səhv etmirəmsə, Sumqayıt məktəbin yetirməsidir. Simral Məmmədovun. Simral Məmmədov, ümumiyyətlə, uzun illər döyüş sənətində nəticə vermiş idmançılardan biridir. Mənim öz şəxsi tələbələrindən biridir. Onun da məktəbi hal-hazırda Sumqayıta çox güclüdür. Məsələn, digər ölkələrdə bu dünya çempionatlarına qarşılandı. Gördüyünüz kimi, idmançılar bəzən kaskat çıxsa da bəzən biri görürsən ki, o tempi saxlaya bilmirlər. Çünki köklənirlər döyüşə, o döyüşün nəticəsində o nöqtəyi nəzərdən bəzi kaskat çıxan vaxtı və yaxud da sayrə. Hallarda. O, bəli, bəli, belə hallarda onlar özlərini yəni, cilovlaya bilmirlər. Çünki o temp saxlamaq biraz çətin olur onlar üçün. Bəzən biz kənardan baxırıq və biz belə qiymətləndiririk ki, bunu belə eləmək olardı, belə olmalı, amma olmur. Hal-hazırda müşahidə elədik, o nöqtəyi nəzərdən mən deyirəm, amma yekun nəticədə hakim gördüyünüz kimi saxlayır və onları baş geyimlərini geyməyə vadar eləyir, nəticə eləyir, hazırda döyüş. Bu ilk dünya çempionatı, bəs gələcəkdə digər ölkələr, məsələn, bax, bu idman növünə aid... Hal-hazırda gördüyünüz kimi qırmızı döyüşçü... Təşkil olunacaq mı? Bəli, qırmızı döyüşçü hal-hazırda gördüyünüz kimi çox, yəni, üzünü çöndərib qaçırdı, yəni, gördüyünüz kimi. Burada ola bilsin ki, bəlkə də vəziyyətə uyğun olmayaraq bir vəziyyətə düşdü, onu fikir nəzərdən arxası çöndürdü, amma bu, belə bir vəziyyətdə olmaz döyüş davam etdirmək. O nöqtəyi nəzərdən biz burada göy idmançının üstünlüyünü gördünüz. Hal-hazırda hakim kart verdi. Göy idmançıya yəni qələbə bir xal verdi. Göy qırmızı idmançının bu vəziyyətə düşdüyünə görə. Hal-hazırda hakim idmançı da etiraz edir. Bəli. Ona görə də hakim onu da xəbərdarlıq elədi. Ancaq eyni zamanda gördüyünüz kimi o baş əl zərbəsindən görə bir xalda qırmızı döyüşçə verdi. Bəli, gələcəkdə siz sual verdiniz digər ölkələrdə. Digər ölkələrdə. Hal-hazırda gördüyünüz bu dünya çempionatından sonra aktivləşmə də çox baş verib. Amma məsələ burasındadır ki, biz heç bir ölkəyə internet üzərindən rəsmi nümayəndəliyi vermirik. Ancaq o ölkə nümayəndəsi ya öz ölkəsində seminar keçirməlidir, biz orada gedib seminar verməliyik və yaxud gəlməlidir Azərbaycanda kurs keçməlidir ki, bu alfa döyüş sənətinin ixtisasına sahib olsun. Yoxsa ancaq görüntü ilə buradan nə bilim bir sertifikat göndər, oradan bir filan ilə. Bu belə şeylərlə biz döyüş Dünya Federasiyasını idarə eləmirik. Ümumiyyətlə, bizim Dünya Federasiyasında qara kəmər üzrə belə bir şeylər üzrə ümumiyyətlə bazar da yoxdur. Hər hansısa bunu xüsusilə vurğulamaq istəyirəm ki, qoy hər kəs bilsin. Bizdə qara kəmərə imtahan pulsuzdur. Əgər kimin bacarığı varsa, öz savadına uyğun olaraq gəlib qara kəmər verir imkanı ola bilər. Biz yəni başqa döyüş təşkilatları kimi qara kəmər üzərindən yəni alıq-satqı və yaxud da ki, hər hansısa bir ticarətlə məşğul olunur. Bunu xüsusilə vurğulayıram ki, bütün döyüş sənəti ustaları və həvəskarları bilsin. Alpalıq döyüş sənətindən də sırf qabiliyyəti olan, savadı olan, əxlaqlı insanlara və döyüş sənətində bacarığı olan insanlara qiymət verilir.
Bir de məsələn, hər hansı bir adam deyək, insan deyək, Alpaqurla məşğul olmaq istəyir. Neçə yaşından etibarə və neçə yaşına qədər Alpaqut döyüş sənəti Alpaqut döyüş sənəti üzrə anlaqlı belə deyək, hər bir olan hər bir uşaq anlaqlı olan hər bir uşaq 4 yaş 5 yaş hər bir uşaq idman seksiyalarına gedərək 4 və yaxud 5 yaşlı uşaq üçün təhlükəli deyilmi? Yox, Alpaqut döyüş sənətinə axı hər bir idmançının özünün yükləməsi var. Yəni biz hal-hazırda biz hazır idmançıların döyüşünü görürük. Bizə elə gəlir ki 4-5 yaş deyəndə bizə elə gəlir ki o idmançının elə yarışa və yaxud da ki zala gələn kimi bu cür qaydada döyüş tətbiq olunacaq. Xeyr, əlbəttə ki o idmançıya 1-2 il, 3 il ən azından formalaşma dövrü gedəcək. Onun belə deyək, elastikliyi, onun əl zərbələrinin dəqiqliyi, ayaq zərbələrinin dəqiqliyi, onun bədənin möhkəmliyi, fiziki möhkəmliyi, fiziki belə deyək, hazırlığı, sürət hazırlığı, texniki, taktiki hazırlığı və ondan sonra onun hansı Alpaqutun hansı döyüş sistemi üzrə belə deyək, döyüşəcəyi artıq o özü seçim edərək və yaxud da ki valideynləri və yaxud da ki müəllimi belə deyək məsləhət edir. Bəli, çünki nəyə görə valideynlər dedim? Çünki bir də görürsən ki elə bir valideyn var ki müəllimə şikayət edir ki mən istəmirəm uşağım əllə sifətə zərbələrdə iştirak eləsin. Mən istəyirəm qurşaq sistemində güləşsin və yaxud da ki istəyirəm hər valideynin də bəzən istiqaməti ondan asılı olan məsələlər olur, amma ən gördüyünüz kimi hazırda Azərbaycanlı idmançı sevincinə hakim də döyüşdür. Sevincinin hakimi, bəli. Ancaq qırmızı döyüşçü, geyimli döyüşçü də görürsünüz, öz mədəniyyətini göstərdi, ən yüksək səviyyədə öz rəqibi ilə çox gözəl, əxlaqlı şəkildə görüşdü.